sərəfindən məsəl hər hansı bir ə, Azərbaycan və Yaponiya arasında uzun illərə dayanan dostluq əlaqələri mövcuddur. Biz Azərbaycan və Ermənistan arasında baş verən müharibə, eləcə də müharibədən sonra həlak olan dinc sakinlərə görə kədər hissə keçiririk. Bunu Qubaya səfər edən Yaponiyanın ölkəmizdəki səfiri Vada Junitsi Real TV-yə verdiyi müsahibəsində deyir ki Azerbaycan ve Ermenistan arasında baş vermiş muharebe neticesinde nəticəsində, həmçinin son baş hadise neticesinde nəticəsində, onlara göre Japonya hükümetinin numayendesi olarak teessüf ister mi bildiririm. Bundan sonra da Japonya, Azerbaycan'a bu sahede öz desteğini göstermeye hazırdı. <laughs> Qeyd edək ki, Yaponiyanın ölkəmizdəki səfiri Vada Junitsi Quba rayonuna səfər edib. Səfər çərçivəsində rayon icra hakimiyyəti başçısı Ziyaddin Əliyev ilə görüşən diplomat iki tərəfli əlaqələrdən söz açıb. O bildirib ki, qarşılıqlı əlaqələri inkişaf etdirmək üçün gələcəkdə Qubada yeni layihələrin həyata keçirilməsi nəzərdən keçiriləcək. Öz növbəsində icra başçısı Quba rayonu haqqında Yaponiyalı diplomatə geniş məlumat verir.